Google'da yazıram 14 fevral. Qabağıma nə çıxsa yaxşıdır. Təbii ki, Sevgililər günü, Valentin, müqəddəs nə bilim Valentin falan filan, sevgililər belə gəldi, belə getdi. Birinci səhifəni dəyişirəm, ikinci səhifəni dəyişirəm, yenə eyni şeylər çıxır. Azərbaycan əlifbası ilə yazıram. Amma mən sizə belə bir şey deyim. 14 fevral bizim tarixdə çox faciəvi bir gündür. Kəlbəcərdə, Ömər dağlarında çox faciəvi bir gündür. Çünki mindən çox əsgər itirmişik. Hansılar ki, donaraq şəhid olublar o dağlarda. Ömər aşırımında, Ömər dağlarında. Yəni zəhmət olmasa bunu bilin. Bu bizim bayram deyil. Yəni qətiyyən bayram deyil. Bizim qara günümüzdür. Hətta onunla bağlı bəzi məktublar var. Bunu açıq belə burada demək istəmirəm. Yəni çox adamı kövrəltmək istəmirəm. İnşallah axtararsınız, taparsınız, baxarsınız. Yəni bilin, tariximizi bilin və bu sevgililər gününü, nə bilim nə, onlara da aldanmayın zəhmət olmasa.